Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə yola yaxın 15 sotun içində 2 dənə möhtəşəm villamız satışa çıxıb. 15 sotun içində 2 dənə villadır. Biri yarım təmir qalıb, biri tam təmirlidir, hazırdır. Hörmətli izləyicilər, buyurun, baxın, bəyənməyi unutmayın. Sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlərimiz təqdim olunacaq. Abunə olun, abunə olan zaman da zıngırov işarəsini aktiv edin, yeni satışa çıxan evlərdən xəbərdar olun. Bak, geniş həyəti, bazası var, yaşıllığı var. 15 sotun içində evlər inşa edilib. Bu hissəsi bir ərzə həyət, yəni sahəsidir. Diqqətlə baxın, çəkirəm ətraflı. Evlərdə hamısını çəkirəm. Darvazası putla işləyən darvazadır. Yoldan 50-60 metr məsafədə yerləşir. Burada aşağıda besedkası var. Burada meydancası var. Basketbol meydancasıdır. Ayrıca burada bağıdır. İndi daxil olur təmir evin içinə. Əvvəla birinci təmir evin içinə daxil olacaq. Burada həyətdə ayrıca hovuzu var. Hazır vəziyyətdədir. Hörmətli izləyicilər, eviyyəsi özü, şəxs özü üçün tikdirib. Çox yüksək səviyyədə ev təmir olunub, yüksək səviyyədə tikilmiş evlərdir. İndi daxil oluruq evin içinə. Demək, bu evin giriş hissəsidir. Buradan sağ tərəfdə geniş bir mətbəxtdir. Mətbəx mebellərin üstündə qalır. Buradan da mətbəxdən ayrıca zala bir girişdir. Yerlər parketdir. Evdə yaşayış olmayıb. Ev gözəl dizaynla təmir olunub. Burada sağ tərəfdə bir geniş bir zaldır. Geniş bir yataq otağıdır. Evin üstündəki lüsturlar qalır. Kombi sistemləri hazır çəkilib. Burada ayrıca da yenə bir sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Yuxarı padistondan yığılıb. Tam təmirlidir. Aksesuarlar hazır quraşdırılıb. Hörmətli izləyicilər, bu aşağıda da otaqlar var əlavə. Yay mətbəx üçün. İndi yuxarı mərtəbələri çəkib yana düşəcək aşağı. Buradan qalxırıq. Yuxarı ikinci mərtəbəyə. Bura pilləkanları bahalı ağaclardan yığılıb. Girən kimi burada dəhlizdir. Dəhlizdən üzü böyük. Burada bir dənə haradasa 25 kvadratı olan bir otaqdır. Bilmiyorum. Otaqda ayrıca sanuzeli var. Koridorda bir də axırında bir də burada da bir yerə sanitar qovşağıdır. Koridordan sağ tərəfdə də burada bir 20 kvadratlıq bir evdir, yataq otağıdır. Burada təmirli vəziyyətdədir. Bir yataq otağı da buradadır.
Tam təmirlidir. Burada artıq 20 kvadrat olar. Geniş otaqlar var. Buradan balkona çıxışdı. Burada da ayrıca bir dənə yuxarıda oturmaq üçün bir zal düzəldilib. Çox qəşəng dizaynla yığılıb. Düşürün indi aşağı otaqlara. Bax, buradan zaldan yenə ayrıca qeyd elədiyim kimi aşağı düşürük. Buradan düşdü indi aşağı mərtəbəyə. Burada da ayrıca köməkçi otaqlardır. Demək, burada bir geniş bir oturacaq yerdir. O da iki yerdən gidiş var, görsünün. Yer istib oldu. Kabel metallan döşənib yerlər. Buradan yenə girişdir. Bax, bu hissədən girişidir. Bax, bu qapıdan giriş hissəsidir. Burada aşağıda yenə yay mətbəxidir. Oradan da bir qapısı var çölə. Yəni giriş. Çöldən girişi var. Tam təmirlidir. Burada aşağıda yenə bir qardrobkasıdır. Burada bir ayrıca otaqdır. Burada da ayrıca yenə aşağıda sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Qalxdıq indi yenə zal hissəyə. İndi keçəcək o bir evi çəkməyə. Həyət yanını yenə çəkirəm, diqqətlə baxın. Bu da ikinci evin quruluşudur. Hörmətli izləyicim, bax, bu evin üç yerdən girişi var. İndi bir girişindən giririk. Yəni üç yerdən girişi qoyublar bu evə. Bu evdə ancaq bu işləri zadı qalıb, yəni elə böyük çox işləri qalmayıb. Burada da təmir işləri qalıb. Bura girən kimi ayrıca bir otaq var, yəni bu otaqdan çölə bir ayrıca çıxışdır. Girən kimi buradan zaldır. Bax, ora zaldan, oradan da girişə bir promona zaldır. Bax, buradan da bir girişi var. Bax, iki yerdən. Buradan da bir qapı qoyulub. Buradan da bir qapı qoyulub. Burada zal hissəsidir. Yəni, burada elə bir çox işləri qalmayıb. Demək olar, abo işləridir. Polları yenə var. Yəni, parketdir. Oradan girişlə qaraşdır. Buradan girişi aşağı. Bura qaraş hissəsidir. Qarajdan birbaşa zala çıxışdır. Burada da ayrıca bir yuxarıda istirahat kimi bir otaq düzəldiblər. Yuxarı hissəsində. Burada ayrıca iki dənə həm hamamdır, həm sanitar qovşaqdır, amma təmirsizdir. İndi qalxırıq yuxarı mərtəbələrə. Burada pləkənləri qalıb. Burada da yenə yuxarının parketləri vurulub. Əsas çox xərclər gedib, demək olar. Yuxarılar, pataloqlar işlənir. Gözəl dizayndan işlənir. Burada yenə bir otaq var. Haradasa 20-25 kvadratlı balkona da çıxışı var. Yataq otağından burada ayrıca bir sanuzel var. Yəni sanuzel düzəltməsi yer qorulub. Burada da ayrıca yenə bir sanuzel üçün yer qoyulub burada. Yəni elə çox xərci qalmayıb. 30-40 minlik xərci qalıb bu evin. Burada da yenə 20 kvadratlıq bir otaqdır. Bəlkə də az xərci qalıb. Çünki əsas xərclər pollar döşənib. Burada sanuzel hamamlar qalıb da.
Xərclər təmiz. Burada 20 kvadrat, 25 kvadrat bir otaqdır. Balkona çıxışdır. Burada da yenə bir, yenə harcı 20 kvadrat, 25 kvadrat bir otaqdır. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah olmayanlara ev qismət eləsin, kimi asa Allah xeyrin versin.